demiş. Məhəbbət cinayət olsaydı əgər, Məcnuna 15 il iş kəsəyərdilər. Əslin dərdinə yandığı isə kərəmi yerində güllələrdilər. Yadında qalanlar. Düzləri laləli, tərbə növşəli, billur şəlaləli, sulu çeşməli, qəhdamanlar yurdu, kökü, əzəli, axı qəm yaraşmır sənə vətənim. Bilirəm, sənə göz dikən çox olub, yaralı köksündə çəmən də solub, küləklər, tufanlar saçını yolub. Axı qəm yaraşmır sənə vətənim. Azərik, əyilmərik düşmənə. Öpüm torpağını, sarılım sənə. Ağlısam, acısam, məlhəm ol mənə. Axı qəm yaraşmır sənə vətənim. Axı qəm yaraşmır sənə vətənim. Hər gecə yuxuda görürəm səni. Səs göylü aləmdən uzaqlaşırıq. Doymaq bilməyirəm belə rüyadan. Biz bir-birimizə çox yaraşırıq. Hər gecə yuxuda görürəm səni. Göydə günəş olub, şəfəq saçırıq. Qismətim bəxtimə yazılaydı kəş. Biz bir-birimizə çox yaraşırıq.